Mayın 9-una gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə sabah Bakıda və Abşeronda havanın ara bir yağıntılı olacağı, yağışın günün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-13, gündüz 14-18 dərəcə isti, atmosfer təzyiqi 763 mm civə sütunu, nisbi rütubət isə 70-80% təşkil edəcək. Naxçıvanda da sabah ara bir yağıntı ehtimalı var. Havanın temperaturu 9-13 dərəcə isti olacaq. Azərbaycanın bəzi rayonlarında mayın 9-unda ara bir havanın yağıntılı olacağı, ayrı-ayrı yerlərdə yağışın leysan xarakterli, intensiv olacağı, şimşək çağacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı bildirilir. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 2-6 dərəcə isti, gündüz 6-10 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.